Saat 16 Azərbaycan televiziyasının efirində xəbər vaxtıdır. Studiyada mən Lalə Məmmədova xoş gördük. Buraxılışımızın xülasəsi daha sonra ətraflı. Prezident İlham Əliyev Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin baş katibi Kayrat Sarıbayı qəbul etdi. Rusiya sülh məramlarının Azərbaycandan vaxtından əvvəl çıxarılması barədə hər iki ölkənin ali rəhbərliyi qərar qəbul etdi. Proses başlanıldı. Laçın sakinlərindən ibarət ilk futbol komandası yaradıldı. Təfərrüatlar birbaşa bağlantımızda. Uşaqlar arasında onkoloji xəstəliklər çoxalıb. İqlim dəyişiklikləri və ekoloji mühitin təsiri müzakirə olundu. Prezident İlham Əliyev bugün Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin baş katibi Kayrat Sarıbayı qəbul edib. Kayrat Sarıbay Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirədə sədrliyin ölkəmizə keçməsi münasibəti ilə təbriklərini çatdıraraq, çoxtərəfli diplomatiyada fəal rol oynayan Azərbaycanın bu sahədə zəngin təcrübəsinin olduğunu vurğuladı. O, bu xüsusda ölkəmizin BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü kimi seçilməsini və fəaliyyətini, qoşulmama hərəkatında uğurlu sədrliyini, həmçinin digər beynəlxalq təşkilatlar çərçivəsində fəal rolunu qeyd etdi. COP29-un Azərbaycanda keçirilməsi münasibəti ilə də təbriklərini çatdıran Kayrat Sarıbay bunu beynəlxalq ictimaiyyətin Azərbaycanın çoxtərəfli diplomatiya sayəsində roluna, hörmətinin və ehtiramının təzahürü kimi qiymətləndirdi. O, ölkəmizin regionda böyük miqyaslı kommunikasiya layihələrinin həyata keçirilməsindəki mühüm rolunu da xüsusi qeyd etdi. Dövlətimizin başçısı təbriklərə görə təşəkkürünü bildirdi. Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin Asiyada etimad quruculuğu tədbirlərinin həyata keçirilməsində vacib dialoq platforması olduğunu deyən Prezident İlham Əliyev Azərbaycanın qoşulmama hərəkatına sədrliyini qeyd etdi və sədrlik çərçivəsində əldə edilmiş təcrübənin bu təşkilata sədrliyin həyata keçirilməsi baxımından faydalı olduğunu bildirdi. Dövlətimizin başçısı Azərbaycanın qoşulmama hərəkatının sədri kimi COVID-19 pandemiyası dövründə üzv ölkələr arasında həmrəyliyin gücləndirilməsi və qoşulmama hərəkatının təsisatlanması baxımından atdığı addımlara toxundu. Bu xüsusda qoşulmama hərəkatının parlament şəbəkəsinin, gənclər təşkilatının və qadınlar platformasının yaradılması istiqamətində təşəbbüsləri vurğuladı. Prezident İlham Əliyev Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirəyə sədrliyin Azərbaycana keçməsi prosesində bütün üzv ölkələrə, o cümlədən Qazaxıstan tərəfinə təşəkkürünü bildirdi. Söhbət zamanı bu təşkilatın Asiya qitəsində sülhün təhlükəsizliyin gücləndirilməsinə və etimad quruculuğu prosesinə töhfə verməsi baxımından böyük potensiala malik olduğu qeyd edildi. Azərbaycanın üzv dövlətlərlə birgə çalışaraq Asiyada qarşılıqlı fəaliyyət və etimad tədbirləri üzrə müşavirənin daha da təsisatlanması və sahəvi əməkdaşlığın inkişaf etdirilməsinə öz töhfəsini vermək əzmində olduğu vurğulandı. Görüşdə COP29 çərçivəsində də bu təşkilatın müxtəlif tədbirlərinin keçirilməsi, eyni zamanda yaşıl nəqliyyat konsepsiyası və digər sahəvi əməkdaşlıq məsələlərinə baxılması ilə bağlı müzakirələr aparıldı. Rusiya sülh məramlarının Azərbaycan ərazisindən vaxtından əvvəl çıxarılması barədə hər iki ölkənin ali rəhbərliyi tərəfindən qərar qəbul edilib. Bu barədə Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev Azərtacın sualını cavablandırarkən deyib. Qeyd edilib ki, proses artıq başlayıb. Azərbaycan və Rusiya Müdafiə Nazirlikləri həmin qərarın icrası ilə bağlı müvafiq tədbirləri həyata keçirirlər. Ermənistanın geniş şəkildə silahlanmasını həyata köçürən Fransanın addımları sülhə xidmət etmir. Azərbaycan dəfələrlə rəsmi Parisə təhdid, təzyiq dili ilə danışmağın heç bir nəticə verməyəcəyini bildirib və öz milli maraqlarının qorunması üçün bütün zəruri tədbirlər görəcəyini bir daha bəyan edir. Bu fikirləri Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə Fransanın ölkəmizdəki səfirinin geri çağırılması ilə bağlı sualı cavablandırarkən deyib. Azərbaycanın COP29-a sədrliyini və ev sahibliyini hədəfləyən çağırışlarla Fransanın ölkəmizi birtərəfli addımlarda təqsirləndirməsi tam əsassızdır. Ayxan Hacızadə daha sonra qeyd edib ki, Fransa xüsusilə son 3 il yarım müddətdə atdığı addımlarla Azərbaycanla Ermənistan arasında suverenlik və ərazi bütövlüyü əsasında əlaqələrin normallaşdırılması səylərini ciddi şəkildə sual altına qoyub və vəziyyətin gərginləşdirilməsinə rəvac verib.
Yeni Kaledoniya Kongresinin infrastruktur, məkan planlaması, davamlı inkişaf, enerji, nəqliyyat və kommunikasiyalar üzrə komitəsinin sədri Neslin Omayran rəhbərliyi etdiyi nümayəndə heyəti Azərbaycana səfərə gəlib. Səfər çərçivəsində qonaqlar Bakıda yerləşən Müqəddəs Məryəm Katolik kilsəsini ziyarət ediblər. Onlara kilsənin yaranma tarixi barədə məlumat verilib. Bildirilib ki, bu kilsədə mərasimlər 3 dildə, Azərbaycan, İngiliz və Rus dillərində icra edilir. Sonra Azərbaycan Dillər Universitetinə gedən nümayəndə heyəti təhsil ocağının fəaliyyəti ilə tanış olub. Uzun illərdir kanak dilinin təhsildə əsas dilə çevrilməsi üçün mübarizə aparırıq. Bizdə kanak dilini öyrənən mərkəz yaradılıb. Çalışırıq ki, gənclərimiz kanak dilini orta məktəbdən başlayaraq öyrənsinlər. Kaledoniyanın idarə etmə orqanı olan Kongresin təmsilçiləri kimi Azərbaycan hökuməti tərəfindən dəvət edilməyimiz bizim üçün böyük şərəfdir. İki günlük səfər Azərbaycanla qarşılıqlı əlaqələri möhkəmləndirməyə imkan verəcək. Biz öz fəaliyyətimizdə Bakı təşəbbüs qrupunun çox ciddi dəstəyini hiss edirik. Kanak xalqı, müstəqillik tərəfdarları və Kanak Milli Cəbhəsi Azərbaycanın, eləcə də Bakı təşəbbüs qrupunun dəstəyini çox yüksək qiymətləndirir. Azərbaycan yaşıl enerji dəhlizi ilə bərpa olunan enerji sahəsində regional inteqrasiyada mühüm rol oynayacaq. Energetika naziri Pərviz Şahbazov Əbu-Dabidə bərpa olunan enerjinin 3 qat artırılması mövzusunda keçirilən plenar sesiyada bu fikri səsləndirib. Bildirilib ki, COP29 yeni qlobal maliyyə məqsədlərinin qəbulu üçün səylərin səfərbər edilməsində mühüm platforma olacaq. Bu tədbir Azərbaycana bərpa olunan enerjinin inkişafı ilə bağlı nailiyyətləri irəliyə aparmaq imkanı yaradacaq. Xəzər, Qaradəniz, Avropa, yaşıl enerji dəhlizi də Azərbaycanı bərpa olunan enerji sahəsində aparıcı ölkələrdən birinə çevirəcək. İlin sonuna dək layihənin texniki iqtisadi əsaslandırması hazır olacaq. Tovuz istiqamətində Ermənistanın kvadrokopteri zərərsizləşdirilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, kvadrokopter Azərbaycan ordusunun Tovuzun Ağdam yaşayış məntəqəsi istiqamətindəki mövqeləri üzərində kəşfiyyat uçuşları həyata keçirməyə cəhd göstərib. Bölmələrimizin sayıqlığı nəticəsində dron aşkar olunub və zərərsizləşdirilərək müsadirə edilib. Rusiya-Ukrayna müharibəsi şiddətlənir. Ukraynanın Çerniqov şəhərinin mərkəzinə raket hücumu olub. Mülki əhali arasında itkilər durmadan artır. Rusiyanın nəzarətində olan Krımda isə partlayış səsləri eşidilib. Tatarstana isə dron hücumu ilə əlaqədar bir neçə hava limanı işini məhdudlaşdırıb. Rusiya qoşunları Ukraynanın Çerniqov şəhərinin mərkəzinə 3 raket zərbəsi endirib. Nəticədə 8 mərtəbəli bina dağılıb. Yerli icra orqanlarının məlumatına görə ondan çox mülki şəxs həlak olub. Yaralı sayı isə 60 nəfəri ötüb. Bundan əlavə yaxınlıqdakı evlərə, xəstəxana, məktəb və avtomobillərə ciddi ziyan dəyib. Həlak olanlar arasında 25 yaşlı polis əməkdaşı da var. Dağıntılar altında qalanlar olduğundan hücum qurbanlarının sayının artacağı istisna edilmir. Rusiya Müdafiə Nazirliyi isə Tatarstan üzərində təyyarə tipli pilotsuz uçuş aparatının vurulması barədə məlumat yayıb. Rosaviasiya təhlükəsizlik tədbirləri çərçivəsində Kazan, Nijnikamsk və Nijni Novqorod hava limanlarının işini məhdudlaşdırıb. Rusiyanın nəzarətində olan Krımın ərazisindəki Cankoy hərbi aerodromunun yaxınlığında da partlayış səsləri eşidilib. Bu barədə yerli Telegram kanalları məlumat yayıb. Sakinlərin sözlərinə görə aerodrom ərazisində yanğın baş verib. Hadisə yerindən olan görüntülərə görə yanğın geniş ərazini əhatə edib. Baş verənlərlə bağlı rəsmi məlumat yoxdur. Eyni zamanda məlum olub ki, Krım körpüsündə hərəkət müvəqqəti olaraq dayandırılıb. Təxminən bir saatdan sonra nəqliyyatın hərəkəti bərpa olunub. Xavər Əliyeva, Fərdə Abbasova, ASTV Xəbər. İran prezidenti İbrahim Rəisi İsrailə növbəti dəfə xəbərdarlıq edib. Hərbi paradda çıxış edən ölkə başçısı İrana qarşı ən xırda bir hücumda belə İsrailə sərt reaksiya verəcəklərini bəyan edib. Müxtəlif silahların nümayiş olunduğu parad hər il ictimaiyyətə açıq meydanda təşkil olunsa da bu dəfə açıqlanmayan bir səbəbdən hərbi hissədə keçirilib. Təntənəli hərbi keçidlə yanaşı İran prezidentinin çıxışı da televiziyada canlı yayımlanmayıb. Aprelin 13-də İsrailə qarşı keçirilən doğru vəd əməliyyatının miqyasının məhdud olduğunu deyən rəisi daha güclü bir cavabla İsrailin məhv olacağını bildirib. Çəkdərin tərruziyəz nahiyyə rejimi səyyunisti
Əgər İsrail ərazi bütövlüyümüzü pozmaq və İslam Respublikasının milli maraqlarına zərər vermək üçün ən yüngül bir addım belə atsa, başa düşməlidir ki, ağır və sərt reaksiya ilə üzləşəcək. Doğru vəd əməliyyatının miqyası məhdud idi. Hər tərəfli və geniş miqyaslı əməliyyat deyildi. Əgər geniş miqyaslı əməliyyat olsaydı, İsrailə dəstək verənlər görərdilər ki, İsraildən əsər əlamət qalmayıb. Aydındır ki, İsrail İranın hava hücumuna cavab verməyi qərar alıb. Bu sözləri Böbritaniyanın xarici işlər naziri David Cameron qüdsə səfəri zamanı deyib. İsraillə həmrəyliklərini ifadə edən diplomat ümidvar olduğunu bildirib ki, cavab zərbəsi zamanı İsrail mümkün eskalasiyanı minimuma endirmək üçün əlindən gələni edəcək. Cameron həmçinin əsas diqqəti Qəzzadakı münaqişəyə yönəltməyin vacibliyini də qeyd edib. Vəziyyət ciddi narahatlıq doğurur. İsraillə həmrəylik nümayiş etdirmək doğrudur. Bundan sonra nə baş verməli olduğuna dair mövqələrimizi müəyyənləşdirmək doğrudur. Lakin aydındır ki, İsraillilər hərəkətə keçməyə qərar alıblar. Ümidvaram ki, onlar bunu vəziyyəti mümkün qədər az gərginləşdirəcək şəkildə və dünən qeyd etdiyim kimi həm düşünülmüş, həm də sərt formada edəcəklər. Bununla belə əsas diqqəti yenidən Həmasa, girovlara, Qəzzaya yardımın çatdırılması və münaqişəyə fasilə verilməsinə yönəltməyə ehtiyacı var. Gürcüstan parlamenti kütləvi etirazlara səbəb olan xarici agentlər haqqında qanun layihəsini birinci oxunuşda qəbul edib. Qanun layihəsinin müzakirəsi zamanı müxalifətin etirazları vəziyyəti daha da gərginləşdirib. Nəticədə parlamentin spikeri texniki fasilə elan edib, müxalifətçilər isə zaldan çıxarılıb. Daha sonra səsvermə müxalifətin iştirakı olmadan keçirilib və qanunverici orqanın saytında canlı yayımlanıb. 83 deputat qanun layihəsinin lehinə səs verib, əleyhinə səs verən olmayıb. Sənəd hələ ikinci oxunuşda da qəbul olunmalıdır. Bununla bağlı dinləmələr mayın 17-sində baş tutacaq. Qeyd edək ki, xarici agentlər haqda qanun layihəsinin parlamentin müzakirəyə çıxarılması ölkədə kütləvi etiraz aksiyalarını və etirazçılarla polis arasında qarşı durmalara səbəb olub. Ümumilikdə polis 30-a yaxın nümayişçini inzibati əsaslarla saxlayıb. Nigeriyada növbəti dəfə çoxsaylı insan tələfatı ilə nəticələnən terror aktı törədilib. Benin ştatında 3 kəndə hücum edən naməlum silahlılar aralarında az yaşlılar da olmaqla azı 28 nəfəri qətlə yetiriblər. Terror aktında çox sayda sakin də yaralanıb, insidentin qeydə alındığı əraziyə əlavə təhlükəsizlik qüvvələri cəlb olunub. Hücuma görə məsuliyyəti hələ ki, heç bir qruplaşma öz üzərinə götürməyib. Nigeriya fərqli regionlarda fəaliyyət göstərən müxtəlif silahlı dəstələrlə yanaşı Boko Haram və IŞİD-in Qərbi Afrika qolu kimi terror qruplaşmaları ilə mübarizə aparır. Pakistanda 4 gündür səngiməyən qasırğanın fəsadları artır. Son məlumatlara görə təbii fəlakət nəticəsində həyatını itirənlərin sayı 63-ə çatıb, 32 nəfər dağılan evlərin altında qalaraq həlak olub. Pəncabda 21 nəfər ildırım düşməsi nəticəsində dünyasını dəyişib. Fövqəladə vəziyyətin elan olunduğu Bəlucistanda isə 10 nəfər selin qurbanına çevrilib. Ölkə rəsmilərinin sözlərinə görə qasırğanın əsirinə çevrilən regionlarda 1300-dən çox ev dağılıb. Kənd təsərrüfatı və infrastruktura da ciddi ziyan dəyib. Artıq 4 ildir Qarabağda həyat yenidən dirçəldilir. İllər əvvəlki axarına qayıdır. Hətta artıq şəhərin ilk futbol komandası da yaradılıb. Sakinlərin təşəbbüsü ilə formalaşdırılan komanda haqda ətraflı əməkdaşımız Elnur Tofiq bizə məlumatları çatdıracaq. Elnur, buyurun, eşidirik sizi. Bəli, Laçındayıq. Əslində, Laçına hər səfərimiz zamanı burada mənzərə dəyişir. Yeni evlərin inşası, istehsal müəssisələrinin işə salınması, aqrar sektorun inkişafı, bütün bunların hamısı onu deməyə əsas verir ki, Laçın hazırda intibah dövrünü yaşayır. Bəli, işğaldan azad olunduqdan sonra bayaq qeyd etdiyim kimi Laçın əsasən iqtisadi platformada inkişaf etdi. İstehsal müəssisələri açıldı, aqrar sektor inkişaf etdi və bunun fonunda bura qayıdan
olan insanların daimi işlə təmin olunması həyata keçirilir. Həmin işlər bayaq qeyd etdiyim kimi müəssisələrdə özünə məşğulluq proqramları, aqrar sektorda var və bu gün isə köksümüzü Qabardan daha bir fərqli mənzərə ilə qarşılaşdıq. Bu gün Laçında futbol komandası yaranır və operatorumuz Elmindən xahiş edək sağ istiqaməti göstərsin. Bax, həmin gördüyünüz dağ Laçının məşhur Mərkiz dağı adlanır və elə komandanın adı da həmin dağdan götürülüb. Bugün artıq Laçında həm yeniyetmələrdən, həm də böyüklərdən ibarət ilk futbol komandası yaradılıb. Hazırda təlim məşq prosesini görürsünüz. Bu futbol komandasının yaranması bütün digər paralel sahələrlə bərabər idman sahəsinin də inkişafından xəbər verir və bu komandanın yeniyetmə üzvləri əslində Laçına köçmüş belə deyək sakinlərin övladlarıdır. Burada orta məktəbdə təhsil alırlar və belə deyək dərs prosesi başa çatdıqdan sonra mütəmadə olaraq bu mini futbol meydançasında öz təlim məşqlərini həyata keçirirlər. Həmçinin bunların məşqləri peşəkar futbolçular tərəfindən icra olunur və gördüyünüz kimi burada bütün şəraitlər yaradılıb və burada belə deyək bu təlim məşqlərində iştirak edən komandanın üzvləri yeniyetmələr həm asudə vaxtlarının səmərəli keçirilməsi üçün bura toplaşırlar, həm də Laçının bir qürur verici hadisəsinin yaradıcısı kimi də bir tarixə düşdülər ki, çünki Laçında ilk futbol komandası yarandı. Bəli, hədəflər isə əslində çox böyükdür. İlkin hədəflər regional yarışlara çıxmaqdır və iddialı şəkildə həm oyunçular, həm də məşqçilər bildirdilər ki, mütləq şəkildə biz regional yarışlarda qalibiyyət əldə edəcəyik. Ən böyük hədəfimiz isə Respublika çempionatında iştirak etməkdir. Bunun da şahidi olduq, onların fikirlərini öyrəndik. Yəqin ki, o xırda detalları, maraqlı məqamları qarşıda təqdim edəcəyimiz reportajda bilmək imkanınız olacaq. Bunun üçün buradan bir reportajda hazırlayırıq. Ən əsası odur ki, bu ekskluziv görüntüləri sizə təqdim etdik. Bugün artıq Laçın inkişaf etməklə yanaşı idman sahəsində də inkişaf edir və Laçının ilk futbol komandası var. Mərkiz komandası. Bəli, Laçından çatdıracaqlarımız bunlar. Elnur, mən sizə təşəkkür edirəm. Bu xoş müjdəli xəbərə görə bir daha tamaşaçılara xatırladaq ki, Laçının ilk futbol komandası yaradıldı və bu xoş xəbəri elə Laçından bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdırırdı. Son 5 ildə aparılan təhlillərə əsasən 0-13 yaşlı uşaqların ümumi xəstələnmə göstəriciləri azalsa da tənəffüs və həzm sistemləri, onkoloji, psixoloji və davranış pozğunluğu, göz xəstəlikləri, qan dövranı xəstəlikləri çoxalıb. Milli Məclisdə sağlam ailə modelinin hüquqi aspektləri, yaşıl dünya müstəvisində mövzusunda keçirilən birgə ictimai dinləmədə iqlim dəyişikliklərinin və ekoloji mühitin insanlara təsiri və bu istiqamətdə birgə fəaliyyətlər müzakirə olunub. İqlim dəyişiklikləri insanlara müxtəlif formalarda təsir edir. Bu baxımdan sağlamlıq, xüsusilə də reproduktiv sağlamlığa təhlükə, ərzaq və qida təhlükəsizlik, ekoloji mühitin dəyişməsi xüsusilə qeyd olunmalıdır. Artıq bunlarla mübarizə beynəlxalq ictimaiyyət səviyyəsində araşdırılır. Azərbaycanda ekoloji sivilizasiyanın əsas komponenti olaraq yaşıl əmək fəaliyyəti, yaşıl təfəkkür və yaşıl həyat tərzi təşviq olunur. Ətraf mühit problemlərinin əhəmiyyətini qabartmaq və ictimai təşəbbüslərin dəstəklənməsi yaşıl inkişafın perspektivlərini müəyyənləşdirir. Bizim qarşımızda hansı vəzifələr dayanır? Vətəndaşlarımız bunu təkcə məktəblərdə, təhsil müəssisələrində deyil, daha da geniş şəkildə marifləndirməlidir. Səhiyyə Nazirliyi və UNICEF tərəfindən ötən uşaqların sağlamlığı ilə bağlı təhlillər aparılıb. Hazırda isə ətraf mühitin uşaqların sağlamlığına təsirini araşdırma proqramları üzərində iş gedir. Son 5 ildə aparılan təhlillər isə göstərir ki, 0-13 yaşlı uşaqların ümumi xəstələnmə göstəriciləri azalsa da, tənəffüs və həzm sistemləri, onkoloji, psixoloji və davranış pozğunluğu, göz xəstəlikləri artıb. 14-17 yaşlı yeniyetmələr arasında həm ümumi xəstələnmə göstərici və həm də bütün sistemlər üzrə xəstələnmələrin rast gəlmə tezliyi son 5 ildə artmışdır. 14-17 yaş daha sağlam dövr hesab edilsə də, son zamanlar mütəxəssislər yeniyetməlik dövrünün gələcəkdə gənclərin sağlamlığı üçün son dərəcədə vacib olduğu vurgulayır və onlara böyük diqqət yetirməyə çağırırlar.
Xəstəliklərin 25%-dən çoxu məhz ətraf mühitin çirklənməsi ilə bağlıdır. İnsanlar arasında böyük tələfat verən patologiyalar var. Onlardan ürək-damar patologiyası, onkoloji xəstəliklər. Onların o xəstəliklərin baş verməsinin etioloji səbəb kimi əsas baş verməsinin səbəbi də məhz ətraf mühitin çirklənməsi, ətraf mühitdə atmosferdə baş verən negativ dəyişkin hallarla bağlıdır. Bugün su çatışmazlığı da uşaq ölümü və müxtəlif xəstəliklərin əsas mənbəyi olaraq qalmaqdadır. 2 saniyədən bir dünyada uşaq ölür su çatışmazlığından, sudan zəhərlənmədən. Avropada 1.4 milyon hava çirkliliyindən, dünyada isə 6.5 milyon insan havanın natəmiz olmasından, çirkliliyindən həyatını dəyişir. Yəni bu rəqəmləri səsləndirməkdə məqsədim odur ki, dünyamızın nə qədər bir kritik bir vəziyyətdə olduğunu bir daha nəzərinizə çatdırmaq istəyirəm. Milli Məclisdə sağlam ailə modelinin hüquqi aspektləri, yaşıl dünya müstəvisində mövzusunda birgə ictimai dinləmədə ekoloji problemlərin mənfi təsirlərinin ölkələrarası münasibətlərə, münaqişələrə təsiri bir daha vurğulandı. İctimai dinləmədə ölkəmizdə qida mənşəli yağların keyfiyyətinə nəzarətin gücləndirilməsinin vacibliyi vurğulandı. Günay Bünyadzadə, İlçin Tağıyev, Röya Qarabağlı, ASTV Xəbər. Xəzər dənizinin Azərbaycana mənsub olan bölməsində süni torpaq sahələrinin yaradılması haqqında qanun layihəsi hazırlanıb. Bu süni torpaqlar Xəzərin həm şimal, həm də cənub sahillərində yaradılacaq. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında müzakirələr zamanı bu barədə bildirilib. Süni torpaq sahələrinin salınması üçün baş plan hazırlanacaq. Xəzər dənizində süni torpaq sahələri yaratmaq ölkəyə investor cəlbini stimullaşdıracaq. Eyni zamanda turizm infrastrukturunu yaxşılaşdıracaq. Şəhərin vizual görüntüsünə müsbət təsir edəcək. Layihə plenar iclasa tövsiyə olunub. Azərbaycanda Xəzər dənizinin akvatoriyasında tikinti işlərinin aparılmasından bağlı ənənələr mövcuddur. Bildiyiniz kimi neft daşları estakadalar üzərində tikilmiş qəsəməmiz var. Hansı ki, yaşayış binaları da mövcuddur və SSR dövründən həmin ərazidə insanlar yaşayır. Bu sahədə tökmə torpaq üzərində dəniz akvatoriyasında tikinti ilə bağlı qanunvericilikdə təkmilləşdirmələrin aparılmasına bağlı uzun müddətli işlər gedir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qurumları Portuqaliyada mükafatlandırılıb. 160-dan çox ölkənin 320 sosial təminat qurumunu özündə birləşdirən Beynəlxalq Sosial Təminat Assosiasiyası ölkəmizi 12 mükafatla təltif edib. Dost Agentliyi və Dövlət Sosial Müdafiə Fondu ən yaxşı təcrübə üzrə hər biri 4 mükafata layiq görülüb. Daha 4 mükafatı isə sosial sahədə uğurlu elektronlaşdırma tədbirlərinə görə təqdim olunub. Mükafatlar Avropa Regional Sosial Təminat Forumunda ölkəmizi təmsil edən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin başçılıq etdiyi nümayəndə heyətinə təqdim edilib. İş axtaranlar üçün yeni imkan Bakıda növbəti əmək yarmarkası təşkil olunub. 95 müəssisə 800-dən çox vakansiya təqdim edib. Sujetimiz var, izləyək. Əmək yarmarkasında müxtəlif sahələr üzrə vakansiyalar təklif olundu. Bu iş imkanlarından yararlanmaq istəyən gənclərdən biri də Emin Quliyevdir. Tələbə olmasına baxmayaraq, karyerasını qısa zamanda qurmaq üçün oxuduğu ixtisas üzrə müraciət edib. İstəyirəm ki, gələcək kariyeramı IT sahəsi üzrə davam edeyim, back-end sahəsi üzrə daha doğrusu. İndi hal-hazırda magistra istəyirəm ki, hazırlaşım. Magistr təhsilimdən sonra burada hal-hazırda olan şirkətlərdən birində özümə bir iş kariyası qurmaq istəyirəm. Onun üçün də özümə iş axtarışında, təcrübə axtarışındayım. Müsahibim kimi digər tələbələr də təhsil aldığı sahələr üzrə vakansiyalarla maraqlandı. Mən özüm də ixtisasım üzrə çalışıram ki, elektronika, radiotexnika, sırf rabitə sahəsi olsun. Şirkətlər başlıca olaraq özümüz haqqında ixtisasımız, təcrübəmiz, əsas olaraq təcrübəmiz varmı, yoxmu, onlar haqqında məlumat əldə elədilər. Ondan sonra razılaşırıqsa, əlaqə saxlayırıq. Əmək yarmarkasında şirkətlərdə təmsil etdikləri müəssisələrdəki vakansiyalar haqqında məlumat verdilər. Əsasən dənizdə çilingər, dənizdə elektrik, dənizdə mexanik, dənizdə elektronika üzrə mühəndislər, bu kimi vakansiyalarımız mövcuddur. Müraciət edənlər CV-lərini bizə buradan da verə bilərlər. Aktiv e-mail ünvanımız var, onlarla paylaşacağıq, orada göndərə bilərlər. Yaxınlaşan tələbələr və ya məzunlarla bunlarla bağlı məlumatlandırdıq.
öz seçimlərini elədilər, kimiləri satış sahəsi üzrə başlamaq istədilər və s. Və ondan əlavə də praktika proqramları, təcrübə proqramlarına da dəfələrlə müraciət edən oldu. İş üçün müraciət edənlərin CV-ləri nəzərdən keçirildi, tələblərə uyğun gələn namizədlər növbəti mərhələyə dəvət olunacaqlar. Bu cür yarmarkalar həm də iş axtaranlara müvafiq vakansiyalar tapmaq, eyni zamanda kadr seçmək baxımından əlavə imkanlar yaradır. 95 müəssisənin təmsil olunduğu yarmarkada işsiz və iş axtaran şəxslərə həmçinin aktiv məşğulluq tədbirləri, layihə və proqramlar barədə məlumat verildi. Təşkil olunan 30-cu yarmarkadır. Ümumiyyətlə, əmək yarmarkaları aktiv məşğul tədbirləri arasında kifayət qədər geniş yayılmış tədbirlərdən biridir. İl ərzində biz 100-dən artıq yarmarkalar keçirdirik və bu yarmarkalarda məqsəd işə götürənlərin ehtiyacına uyğun olan işsiz və iş axtaranların eyni məkanda birləşdirilməsi və onların ünsiyyətinin formalaşmasıdır. Biz görürük ki, daha çox şirkətlər müraciət edir və yarmarkalarda daha çox işsiz və iş axtaran işlə təmin oluna bilir. Əmək bazarının tələbləri tez-tez dəyişir, yeni çağırışlar formalaşır. Bu isə iş axtaranlardan yeni əmək vərdişləri qazanmağı tələb edir. Şanlıun Qasımova, Mirəziz Mirəlioğlu, Röya Qarabağlı, ASTV Xəbər. Nuray, Nəzrin, Ayşən, Humay, Məhəmməd. Növbəti sücretimizin qəhrəmanları məhz onlardır. 11 illik təhsil səviyyəsi üzrə buraxılış imtihanından 300 bal toplamış abituriyentlər. Amma bu siyahı daha uzundur. Belə ki, ümumilikdə 39 nəfər 300 bal toplamaqla imtihanda ən yüksək nəticə göstəriblər. Sevindirici hal odur ki, bu abituriyentlərin bir qismi bölgə məktəblərinin məzunlarıdır. Nuray Hüseynova, Gəncə şəhər Mircəlal Paşayev adına 39 nömrəli tam orta məktəbdə təhsil alır. Martın 10-unda keçirilən buraxılış imtihanda ən yüksək nəticəni toplayanlardan biridir. 300 bal toplamışam. Hədəfim qarşıdakı blok imtihanda 400 bal toplayaraq ümumi maksimal nəticə 700 bal göstərmək. Üçüncü ixtisas qrupu üzrə hazırlaşıram. Gələcəkdə həkim olmaq istəyirəm. Gəncədən olan digər məktəbli Nəzrin Əhmədova da ən yüksək bal toplayan 39 nəfər arasındadır. Nəzrin qəbul imtihanda da maksimum nəticə əldə etmək əzmindədir. Və 85 sualın 85-ini də dəqiqliklə cavablandırdım və 300 balı yığdım. Mənim üçün bu suallar çətin deyildi. Həmçinin də gələcək imtihanda da 400 bal yığmağı və 700 bal toplamağı məqsəd qoyuram. Buraxılış imtihanında ən yüksək nəticə göstərən Ayşən Nəzirovanın adını indi qaxda hər kəs qürurdan çəkir. Ayşən də qarşısına maksimum hədəflər qoyan gənclərimizdəndir. Uşaqlıqdan riyaziyyata, informatikaya marağım çox böyük olub. Ona gördüm, məktəbi bitirdikdən sonra bu sahə üzrə getmək istəyirəm. Əsas məqsədim kompüter mütəxəssisi olmaqdır. Ayşənlə eyni məktəbdə oxuyub, eyni nəticəyə imza atan Humay Hayılova uğurunda valideynləri ilə müəllimin dəstəyini xüsusi qeyd edir. Uğurum üçün əzmli çalışmaqla yanaşı, özümə inamım da böyük rol oynayırdı. Mən imtihana girəndə, əlbəttə ki, başda suallar məndə qorxulu gəlmişdi, lakin imtihanın prosesi davam etdikcə özümü toparlaya bildim və gördüm ki, əslində suallar daha öncədən qarşılaşdığımız tipdə suallar idi. Məhəmməd Əliyev isə paytaxt məktəblisidir. İnformasiya təhlükəsizliyi sayəsində peşəkar mütəxəssis olmaq üçün səylə çalışır. Əsasən mən dərslərim üstə çox çalışırdım, qeydlər filan çox aparırdım. Ən çox mənə dəstək olanlar valideynlərim idi. Onlar həm belə mənəvi dəstək olurdular, həm də dərs deyirdilər. Ali təhsil müəssisələrinə qəbul imtihanlarının birinci cəhdi, ikinci və üçüncü ixtisas qrupları üzrə mayın 26-sında, birinci və dördüncü ixtisas qrupları üzrə isə iyunun 2-sində keçiriləcək. Şahnun Qasımova, Xaliq Qurbanlı, Nigar Davudova, Çingiz Gəniyev, Səbinə Bayramova, ASTV Xəbər.